Filippin dilini öğrenirik. Ders mövzusu, mətbəxdə saxlama. Lalagyan ng pagkain. Gida qabı. Baunan. Nahar kutusu. Supot ng pagkain. Gida paketi. Supot sa freezer. Dondurucu paketi. Plastik na pambalot. Gida plyonкасы. Pambalot na aluminyo. Alüminyum folga. Paminggalan. Kiler. Kabinet sa kusina. Mətbəx şkafı. Drawer sa kusina. Mətbəx siyirməsi. Estante sa kusina. Mətbəx rəfi. Lagayan ng pampalasa. Ədviyyat rəfi. Clip ng supot. Paket klipsi. Sabon panghugas ng pinggan. Qab yuma mayesi. Sabong para sa makinang panghugas ng pinggan. Qabiyan maşın üçün yuyucu. Makinang panghugas ng pinggan. Qabiyan maşın. Espongha panghugas. Qab süngəri. Sipilyong panghugas ng pinggan. Qab fırçası. Sipilyong pangkuskus. Sürtmə fırçası. Pangkuskus. Sürtmə süngəri. Patungan ng pinggan. Qab quruducu. Lababo sa kusina. Mətbəx çanağı. Salaan ng lababo. Çanaq süzgəci. Tuwalyang papel. Kağız dəsmal. Basahang panlinis. Təmizləmə bezi. Wipes na panlinis. Təmizləmə salfetləri. Spray na panlinis. Təmizləmə spreyi. Bolt ng spray. Sprey şüşəsi. Guantes na goma. Rezin əlcəklər. Basurahan. Zibil qabı. Supot ng basura. Zibil torbası. Basurahang pang-recycle. Təkrar emal qutusu. Lalagyan ng compost.
Kompost kutusu. Walis. Süpürge. Pandakot. Hekendaz. Basahan sa sahig. Döşeme bezi. Makinang panghugas ng pinggan. Baunan. Lagayan ng pampalasa. Bu sözləri həmişəlik yadda saxlamaq istəyirsiniz. Flashcharts.com saytına daxil olun və bu və digər minlərlə dəsti tamamilə pulsuz məşq edin. Keçid təsvirdədir.